Allah rəhmət eləsin Züleyxa xanımı. Biz rəhmətə gedən günü də qeyd elədik və yenə də təkrar edirik ki, inşallah bir gün gələcək Züleyxa xanımın necə böyük bir xanədə olduğu, öz ölkəsi üçün, xalqı üçün, Azərbaycan üçün nə qədər böyük bir mədəniyyətin qoyduğunu görəcəklər və bir ziyarətgaha çevriləcək inşallah. Hacı Elşandan da biz çox razıyıq. Bu Kürdəxana əlindən də razıyıq ki, gəlib onun məclisini layiqincə apardılar və hamımıza təşəkkür edirik. Allah Züleyxa xanımı rəhmət eləsin. Allah Taala onun gəlini İlhama xanımdan, övladları, nəvələri Eltacdan, Racdan, Elşahdan razı olsun və bütün bizim xalq cəmiyyətindən, ictimaiyyətindən ki, yəni son günə qədər onun qayğısına qaldılar və belə bir əklikdə xalqın adını, xalq xalqının adından ərmağan edilər onun ruhuna. Ruhunuz şad olsun, bir daha Allah sizin hamınızdan razı olsun. Xadış Məhəmməd Qudusi Bibi, Xədavan Dağlam rəhmət bəkə Züleyxa Rahimi. Züleyxa Rahimi işte xalqırı xayli mahniş növüşdü, xayli oğaz şimal, həm Türkiyədə, həm Tuluşədə, deyibə oxuna rücünən, həm bəvutam Azərbaycanı qılay ola kinə, həm işte xalqı Tuluşu qılay, xeyrətmanda kinə təkinə tarixədə mandı. Xıdı, əv işte mahni ilə mandı, əv şimə bindən çəsıqı səhbiyən növüşdə bəki əv, İminət Türkiyədə həmiyyəni mahniyə çəzdiyən mahniyə ki, xatırla məni və Tuluşuya da Şahan məlmi Xıdır Əhməd bəkə bu tifili tifil bədə, bu cuhili cuhil bədə və uhili uhil bədə mən bu tuca kanadın yox sıxani ilə ufaya bə əmən əklik, yəni açıq qardan ki, gələcək də kəmət Tuluşuna inşallah bu mey yod dəbağandı ki, kəmət milləti cəqil gələk kinə və ikram mən bəvdamın və bə Kürdəxana əhlükən, Tuluşədən bəvdum xəli rüzimun əmə bə Hacı Elşəniyən təşəkkür qardamın və təsər çəğunən çoxu köyük vaxtı nəşəmə və xıdı çıməkvən rüzi bəbir. Allah rəhmət eləsin, Allah təkəbbül eləsin, buyurun. Qorqina azan təşəkkür qardam ki, Tuluşun Marangon Şura numara Tuluşun 11-i soğunarayı məclisi nəmada yəni umamın ki qıda rəhmət bəxəy bulsamın şüma zəndən ki Tuluşi müsliqi mədəni tarifədə təqilə yola şəxsiyyətini var ki kəvan əqəli balıqlan aşıra burada ki mevzunda əy iğnə qara kəmə Tuluşi mağının və deniz sadiyə bəxarda ki mağınından ən yola şəxsiyyət kəmə ahan Züleyxa Rahimi bu Züleyxa Rəhimi və Tuluşi mədəniyyəti müsiqi barda manun cavı qəli manun ki, avun demək daimi yəni avun yəni irücdü, pensorluğunu çanakı Tuluşi millətici də çeyhanda manunan bacin və amma babın qüçdüydü baxdım ki, xıdayı rəhmət bəkəy həqiqətən Züleyxa Rəhimi cavı qəli tarixindəki Eçi Tuluşi tarixədə muali mümkün əbin. Çama, çi kümündə, çama, daslamımda ki, dövüb qabın, xıdı eki, adın yubu da, xıdı eki vura, başda bərqarar bu qəyib. Amin. Amin. Züleyxa xanım bəxtsiz bir qadın idi, bəxti olmayan bir qadın idi. O, haqq verdiyim bir əsər verir, bəxtsiz cavan. Bəli, bəli. Ona görə mən ona rəhmət diləyirəm. Çox sağ olun ki, bax, onun başına yığışmışsınız, onu bu cür mərasim keçirdirsiniz, yəni bu, halal olsun sizə, təşəkkür edirəm sizə. Heç nə yaddan çıxmırız, heç kəs unudulmur. Bu həyatda, heç deməsin ki, hamının bir həyanı var, həyatda hamının həyanı. Bak, görəm, mən baxıram, qabınlar istə yığışanı, yəni ki, bu, böyük bir şeydir, Züleyxa xanımı yada sağlar. Mənasız şey yox. Əlbəttə, əmək bir əqim olsun. Mənasız şey yoxdur. Züleyxa xanım haqqında xatirələriniz var sizin üçün? Züleyxa xanım haqqında xatirələrim odur ki, birincisi, həmişə nəvazişlə görüşərdik bir yerdə. Məni görən kimi qaçıb gəlirdi. Hamid müəllim xoş gördük. Sonra ki, müəyyən
yəni ki, o bağlayıcı tellər var idi də Zürafət xanımın. Çox böyük hörmətimiz var bir-birimizə. Çünki o dövrdə yetişib gəlib indiyə qədər o səsi saxlamaq hələ də müşkül deyil. Son günə qədər. Yəni rəhmət getdiyi günə qədər oxudu. Ona görə mən ona rəhmət diləyirəm. Kim sənətə gəlirsə, qoy belə sənətkarlardan ibrət götürsün. Vamiq müəllimin adını da həmişə fəxarətlə çəkərdi. Deyərdi, o yaratdı bizim baharı və biz də orada birləşdirdik. Qulda da nə qədər işlədi də, qulda nə qədər işlədi. 30 il orada işləyib.